Здравствуйте, дорогие любители русского языка! У нас сегодня 38-й урок и продолжение темы направления. Дательный падеж под номером 3. В нашей таблице дательный падеж отвечает на вопросы «кому», «чему», «киме», «нее», «стигамете», kime, neye teref gidirsen ya da ki neyin üzerinde harada yürüyorsan gezirsen. Gezende po önlüğü işlenir, telaffuzda pa yakınlaşmanı gösterir k önlüğü, k. Bu önlükten sonra müxtəlif nitq hissələri dura bilər. Məsəl üçün, əvəzlik, ktibi, knam, isim, kbratu, sistriye. Və burada bu cür şəkilçilər işləyir. Kişi cinsində u, yu, qadın cinsində ye. Şəkilçiləri siz yenə burada görürsünüz. Təkrar etməyim. Mama i ribyonok, ana və uşaq, işıqfora tərəf gedirlər. İdut k svetoforu. Kişi cinsində qalın variant u, incə variant yu. Qadın cinsində burada ye. Hardasa gəzəndə ya da ki gəzişəndə biz po önlüyü işlədirik. Ya idu po ulici, mən küçə ilə gedirəm. Ya xaju po komnati, o yana bu yana otaqda gəzirəm. O isimlər sonluğu məhkiznak olanlar qadın cinsində ya da ki i yayla bitən isimlər üçüncü halda i sonluğunu alır, ye sonluğunu yox. Stansiya. Siz görürsünüz ki, ya burada sonluqdur, i ondan qabaq olan şəkilçidir. Daniya, Turciya, İtaliya, Sibir, Dvir. Bax, belə sözlər bu cür sonluqlarla. Üçüncü halda məhz i şəkilçisinin i sonluğunu alır. Məsəl üçün, mən stansiyaya yaxınlaşıram. Ya podyezhayu k bölüyü götürürük. Stansiyi. Мы уже приближаемся к Дании. Danimarka yaxınlaşırıq. Мы сейчас подъезжаем к Турции. Biz daha Türkiyə gəlirik. Miniklə, avtobusla ya başqa bir nəqliyyat vasitəsilə. Yəni, siz bu önlüyü istifadə edirsinizsə, bu yaxınlaşmaqdır. Ya da ki, nəyəsə yaxın olmaqdır. Ya da ki, kiminsə yanına getməkdir. Bax, bu cür situasiyalarda K önlüyü işlənir. Gəlin, baxaq. Poçtalyon Peçkin, siz bəlkə belə multfilmə baxmısınız. Poçtalyon Peçkin podaşol k malçiku. Yaxınlaşdı. Kimə yaxınlaşdı? Oğlana. Dədə Fyodor. Bir də pişiyə. Katu. Kot Matroskin. Poçtalyon Peçkin podaşol. Yaxınlaşdı. Nəyə? K domu. Evə yaxınlaşdı. Pəncərəyə. K aknu. Bir də dviri. Dvir burada qadın cinsində məhkiznakla olan isimdir. Ona görə burada biz i sonluğunu yazırıq. Gəlin bu şəkilə baxaq. Женщина пришла к врачу. Qadın həkimin yanına gəlib. Kiminsə yanına gələndə də bu üçüncü halı işlədirik. Ana, yəni bu qadın, o ходит по кабинету. Gəzirsə o yana, bu yana. Onda biz po önlüyünü işlədirik. Kimisə yanına gəlibsə, k önlüyünü istifadə edirik.
Bu şəkilə baxaq. Mançik prişol küçitilnici. Oğlan müəllimin yanına gəlib. On xodit pa klasu. O sinifdə gəzişir. Yenə də təkrar edirəm. Hərəkəti biz görürüksə po önlüyünü işlədirik və sonluq u-dur. Burada da yəni fərq eləmir. İstəyir ka, istəyir po önlüyü. İkisi də bir hala aiddir. Ona görə şəkilçilər eynidir. Bu şəkilə baxaq. Женщина пришла к парикмахеру. Женщина, qadın, bərbərin yanına gəlib. Она ходит по парикмахерской. O, bərbərxanada o yana bu yana gəzir. Ola bilər o öz növbəsini gözləyir. Və siz təcrübələnə bilərsiniz ki, burada niyə iki dənə hərf sonluğu təşkil edir? Başa salıram, parikmakerskaya isimdir, amma sifətdən əmələ gəlmiş isimdir. Sifətdən alınmağı burada görsənir. Biz qaydaları başa düşdüksə, gəlin bu tapşırığı edək. Çarxı saxlayırsınız. Burada iki slayd var. Bu slayd, bir də bax bu slayd. İki slaydı dəftərə küçürdürsünüz. Sonluqları bu tərəfdən də ön şəkilçiləri yazırsınız. Və sonra biz sizinlə etdiyiniz tapşırığı yoxlayarıq. Gəlin, indi mən sizə tərcümə edim. Çalışın tərcüməni də özünüz edəsiniz. Mən yüngülvarı sizə belə tərcümə edəcəm. İstiqamət verəcəm. Başa düşəsiniz, nədən söhbət gedir. Первое предложение. Birinci cümlə. Mən küçə ilə gedirəm. Второе предложение. Мы идем, biz gedirik parka tərəf. Deməli, Azərbaycanca belə olacaq. Biz parka tərəf gedirik. Они идут. Onlar gedir. Hara? Bulvarda gəzirlər. Cümlə belə səslənəcək. Onlar bulvarda gəzirlər ya gəzişirlər. Bax, belə bir cümlə olmalıdır. Дети подходят. Uşaqlar yaxınlaşır. Burada aydın yazılıb, yaxınlaşır hara? Evə tərəf. Yəni, uşaqlar evə tərəf yaxınlaşır. Burada önlük olmalıdır. Siz bilirsiniz, bu hansı önlükdür. Burada da kişi cinsidirsə, if, dom sözü. Siz bilməlisiniz ki, burada hansı şəkilçi olmalıdır. Mən həkimin yanına gəlmişəm. Vraç həkim deməkdir. Ya, mən deməkdir, prişol gəlmişəm. Mama обратилась... Ana müraciət etdi. Kimə müraciət etdi? Hüquq şunasa. Deməli, Azərbaycanca cümlə belə səslənəcək. Ana hüquq şunasa müraciət etdi. Мы пошли. Biz getdik. Kimin yanına getdik? Diş həkiminin yanına. Stomatoloqu. Sonra, грузовик, yük maşını, yıxıl, gedirdi. Burada yazılıb 50 prospektlə. Тропинка, qadın cinsinə aid olan isimdir. Cıdır deməkdir. Cıdırla ata, sınım, oğulla, oğlu ilə gedirdi. Мы уже пришли, biz daha kinoteatrın yanına gəldik. Klumba çiçəkləkidir. Güllərlə olan klumbanın yanına iki dənə pudil itdi. İki dənə pudil yaxınlaşdı. Tükü qıvrım olan itlərdir. Мы подошли. Burada yazılıb прилавок. Прилавок piştaxtadır. Biz yaxınlaşdıq piştaxtaya. Harada çox gözəl satıcı qız dayanmışdı. Turisti подъехали mehmanxananın yanına.
turistler mehmanxanaya geldiler. Подъехали, o demedi ki, miniklə geldiler. Avtobusda ya da ki, maşında. 14-cü cümlə. Burada yazılıb ki, dəmir yol stansiyasına yaxınlaşaraq mən gələn qatarı gördüm. 15-ci cümlə. Подарок. Burada yazılıb ki, sumkaya görə hədiyə bizə kosmetika üçün fırça dəsti təklif olundu. Siz bilirsiniz ki, mağazada bəzən aksiya olur. Siz nəyəsə bir dənə mal alırsınız və o malın üstündə sizə başqa da bir hədiyə verilir. Bax, burada belə yazılıb, podarok. Yəni, hədiyə verilib, sumkanı alıblar, sumkadan savayı bir dəst fırçalar verilib kosmetika üçün. 16-cı cümlə. Kusty roz rasli vplatnuyu. Nə deməkdir vplatnuyu? Bitişik. Böyük ağac. Qızıl gül kolları böyük ağaca bitişik böyüyürdü. Sidinya oturacaqdı. Mən bir də yadınıza salıram. Fərq eləmir. Orta cinsdə isim, kişi cinsində isim, şəkilçilər eynidir. Sonluqlar eynidir və önlüklər də eynidir. Burada yazılıb ki, avtobusda olan oturacağa balaca bir qız söykənmişdi. 18-ci cümləyə baxaq. 18-ci предложение. Набор. Burada önlük durmalıdır. Burada da sonluq olmalıdır. Эмалированных кастрюль нам были предложены две сковороды. Belə tərcümə etmək olar Azərbaycan dilinə. Minalanmış qazan dəstinə görə bizə iki tava təklif edilmişdir. Burada 19-cu cümlə. Прилагались наушники и кобура. Bu cümləni belə tərcümə edə bilərik. Telefona qulaqçıq və üzlük əlavə olunmuşdur. Yəni, kimsə telefon alır, korobkada daha qulaqçıq da var və üzlük də var. Очень подходит светлая желтая кофта. Bunu necə tərcümə edək bu cümləni? Narıncı ətəyə, ya da ki, deyək, narıncı yubkaya, açıq sarı rəngli köynək çox yaraşır. Мы решили подойти. Biz belə qərara gəldik ki, stansiya rəisinə yaxınlaşaq. 22-ci cümləni tərcümə edək. Брат обратился. Burada yazılıb, по поводу развода. Qardaşım boşanmaqla əlaqədar hüquqşünasa müraciət etdi. 23-cü cümlə. Родители обратились. Burada yazılıb direktor şkolı, məktəb direktoru. Valideynlər məktəb direktoruna müraciət etdilər. Magazin подъехала машина с продуктами. Və bu cümləni tərcümə edək. Ərzaqla dolu maşın mağazaya yaxınlaşdı. Və 25-ci cümlə. Родители прогуливались. Burada dacha sözü var. Bax, вечером. Valideynlər axşamüstü bağda gəzirdilər. Я надеюсь, что вы остановили ролик, выполнили задание. А пока я прочту вам мини-диалоги. Диалог номер один. К тебе приехали. Сенин янва гэлиблер. Кто? Не знаю, билмирем. Кто-то подъехал на машине к дому прямо к воротам и сигналит. Кимсе машинда эвин янына гэлиб, дарвазанын янына ве сигнал сэсэ верир. Этому рису подойдет гарнир из курицы. Бучер дюйле тойухтан хазырланмыш гарнир эла гидер. Я не люблю куриное мясо. Мен тойух этини севмирем.
не люблю, sevmirəm. Отлично, əla, не отказывайся, имтина eləmə. Я съем двойную порцию. Мен iki порция yiyeceğim. Диалог 3. Видишь машину, которая едет по проспекту? Проспектле гиден машину görürsen? Да, бәле. Ну и что ты хочешь этим сказать? Бұнула сән әдеме істейсен? За рулем мой директор. Сүкен арқасында мәнім директорымды. Сіз тапшырығы еріне етірдіңізсе, бұ слайда бақып, yoxlaya bilərsiniz. Çoxlu səhv varsa, siz 4 dərs geri qayıtmalı olacaqsınız. Bu çox vacibdir. Şəkilçiləri bilmədən, önlükləri də düz istifadə etmədən savadlı danışmaq mümkün deyil. Mən sizə inanıram. Bilirəm ki, siz səbirli, ağıllı və bacarıqlı insanlarsınız. Bilirəm ki, sizə lazım olan nəticəni çıxaracaqsınız. Gələn dərs yoxlama işi olacaq. Sizə uğurlar, like qoymağı unutmayın. Gələn dərslərə dək.